yaşlı anasına mən dönəcəm qələbə ilə. Həm sevgi ilə, həm sevinclə qələbənin xəbəri ilə. Cizli cizli sevdiyinə bitər dava tez gələrəm. Qələbə ilə mən dönərəm sevgiyimə qoşacaq. Vətən azad olmayınca bu yetmərə əhd etmişdir. Ana vətən deyə deyə şəhid oldu icid anam. Sevən könlüm bir ürmandır. O sevginin qurbanıdır, əfsanəvi nağıllarda gələn həyat dastanıdır, nur çöyən şəhidləri. Doğulubdur mərd mərdanə, şah vübarlığı çox şəhanə, ürəklərdə unudulmaz tarihlərdə bir əfsanə, nur çöyən şəhidləri. Vətən deyə qurban gedən, öz canını məlhəm edən, döyüşlərdə sinə gələn, düşməninin bağrını verən nur çöyən şəhidləri. Qaziyənin şahı